Körpə Aslanbəyli kəndinin qədim qəbristanlığında İncə çay boyunca uzanan el yolunun solundadır. Gəncə Qazaq Borçalı illərində Dağıstanda Türkiyədə tanınan bir ziyarətgahdır. Geniş və möhkəm hasarın içərisində yerləşən dördkünc türbə 1893-cü ildə ucaldırıb. Tikilinin bəzi elementləri göy rəngli boyandığından xalq arasında ona bəzən göy türbədə deyirlər. Türbədə öz savadı və xeyirxahlığı ilə bütün bölgələrin rəğbətini qazanır. Hacı Mahmud Əfəndi Qəraninin və onun məsləkdaşı Seyid Yasinin məzarları yerləşir. Yaxın dostu və məsləkdaşı olan Seyid Yasinin 1892-ci ildə vəfatından sonra Hacı Mahmud Əfəndi onun məzarı üstündə türbə qazır. Bu Hacı Mahmud Əfəndi baba ziyarətgahıdır bura. Bu Azərbaycanda, Ermənistanda yaşayan müsəlmanlar, Gürcüstanda yaşayan müsəlmanlar hamısı buranı tanıyır. Hamısının da buraya Hacı Mahmud Efendi babanın devrinden gelip gedenleri var. Çok güzel, möcüzeli ziyarattı. Hiç kim buradan əli boş qayıtmıyor. Deyilene göre türbənin layihəsini Hacı Mahmud Efendi Türkiye'den getirmiş. İnşaya rəhbərliyi Hacının kürəkəni Daş Salarlı Mustafa Bey Miraliyev edib. Biz de yüzümüzü bura tuturuq ki, ey Allah'ın xoşbaxt bəndəsi, Allah'ın sevimli bəndəsi, bizim istəklərimizi, bizim arzularımızı sənin Allah yanında gözəl yerin var, ixtiyarı sahibisən. Bizim arzularımızı da Allah'a çatdır. Biz de xoş niyyətlərə, xoş arzulara çataq. Dünyamız əmin-amanlıq, rahatlıq olsun. Bu dörd tərəfimizdə baxan qonşulardan Allah bizi qorusun. Özünü türbənin qulluqçusu kimi təqdim edən Hacı Nəbi bizimlə söhbətində bildirdi ki, Göy Türbə Mədəniyyət və Turizm Nazirliyinin yerli idarəsi tərəfindən mühafizə edilsə də, türbəyə o qədər də diqqət ayrılmır. Safanın da Xətəmən kəndindən gəlmişəm. Bu gəlindir, bu qızındır, oğlum, yoldaşım da buradadır. Ziyarət eləməyə gəlmişik, dəfələrlə gəlmişik. Allahın sevimli bəndəsi Hacı Mahmud ağanın ziyarətinə. Hacı Nəbi onu da bildirdi ki, bizim rayonda mənəviyyat ocaqları baxımsızdır. Başqa yerlərdə ziyarət yerləri, abidələr qorunur, bərpa edilir, bizdə isə əksinə də hər şey. Türbə müqəddəs sayılır və hətta Sovet hakimiyyəti dövründə qoyulan qadağalara baxmayaraq, indiyə qədər bütün illər uzaq və yaxın illərdən gələn adamlar tərəfindən ziyarət olunur.